Bəzən dünya həyatı bizi öz dostluğuna inandırmağa, özünə bağlamağa çalışır. Günlük məşğuliyyət və qəflətin içində biz də özümüzü ona bağlanmış, inanmış halda tapırıq. Həzrət Əli əleyhissalam buyurur: "Dünya sənin üçün qalsa da, sən dünya üçün qalmayacaqsan." Yəni səndən öncə də dünya var idi. Səndən sonra da olacaq. Hətta dünya həqiqi dost olsaydı belə, İmam buyurur ki, sənin ömrün onunla dostluq üçün çox az və zəifdir. Müraqibə etməli, ölümü və gerçəkləri xatırlamalısan. Quranda deyildiyi kimi, Allaha tərəf qaç. Unutma, hədis-i şərifdə buyurulur ki, Allahı unutduran hər şey şeytanidir. Dörd bir yanda günah tələsi qurulmuş axır zamanda yeganə qurtuluş Allahı unutduran bu dünyanın hər bağlılığından Allahı xatırladan şeylərə və Allaha tərəf qaçmaqdır.